Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Sosial Müdafiə Fondu aprel ayı üzrə pensiya, müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımının ödənişini təmin edib. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, aprel 8-də Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu 15-də bölgələr üzrə eləcə də güzəştli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları, müavinət, təqaüd və kompensasiyalar ünvanlı dövlət sosial yardımı üzrə ödənişlər vətəndaşların hesablarına köçürülüb. Beləliklə, aprel ayı üzrə yuxarıda qeyd olunan ödənişlərin qrafikdən əvvəl həyata keçirilməsi təmin olunub.